Bildirilir ki, Wagner lideri Prigojinin iki Rus hərbi rəsmisi ilə görüşü kifayət qədər gərgin keçib. Turkustan az xəbər verir ki, şənbə günü sosial şəbəkədə yayımlanan videoda Wagner'in rəisi Yevgeni Prigojin və iki yüksək səviyyəli Rus hərbi komandirinin görüşdüyü məlum olub. 2 dəqiqəlik videoda Prigojin iki zabitlə mühafizə olunan həyətdə görünür. Ehtimal ki, Rusiyanın Rostov-na-Donu da Wagner əməliyyatları ilə bağlı etibarlı məlumat mənbəyi olan Telegram kanalı müzakirənin Rusiyanın Cənub hərbi dairəsinin qərargahında aparıldığını iddia edir. Rusiyalı zabitlərdən biri də Rusiya Baş Qərargah rəisinin müavini general-leytinant Vladimir Alekseyevdir. Digər isə Müdafiə Naziri müavini İnguşetiya Respublikasının keçmiş prezidenti Yunusbek Yevkurovdur. Videoda Prigojinin səlahiyyətlilərə göndərsəniz hamısını güllələyərik deməsi eşidilir. Digər tərəfdən Rusiya prezidenti Vladimir Putin Rostovda vəziyyətin çətin olduğunu, hərbi və mülki binaların blokadaya alındığını etiraf edib.